could stay like this, forever following you. Just don't get too far, and I'll be right where you are. Külen yoktu ona göre. Baba vurdu. Hı, bakladı. Kargalardı, karga. Kaçtı gittik karga. Aa, korktular senden. Gel. Kızlar, eve gelirken yol üstü böyle markete girdim, biraz erzak aldım, kartof, böyle kartof almışım, sobalı, daha sonra burada yerli limondu, lenkaran limonu ve ilk defadır ki ben bu hıyarları görürüm, böyle balaca balaca hıyarlardı, bir hıyar sortu var, böyle dediler ama adı yadımda kalmadı. Burada biraz büyük düşüb, ama normalde belə laf balaca balacadılar. Yani belə bundan biraz büyük ölçüde olan xiyarlar görmüşüm, ama bunlar laf belə qeyri-adi bir mənim gözümə görsəndi. Ona görə maraq için götürdüm ki, görüm necə bir xiyar növüdür bu. Anam salat için qarğıdalı götürdüm. Sonra feta pendiri götürmüşüm. Süt, yulaf südü, yumurta, göğərtilər, kaxır, çörək, lavaş. Bu kadar aldığım bazarlık budur. Ha, burada da kesmik ve sizlere demiştim güldanım için böyle daşlar alacağım. Ben de bu rengini aldım. Bu da çok güzel bir renkti. Kapuçino rengi. Ve böyle bir maska da götürdüm ama maska sifatime uygun olmadı. Yani ölçü olarak oldu, lakin rengime düşmedi. Boğdu rengimi. Göre maskanın artık modasını aparıq biz. Ve bir de böyle bir boşkap götürmüşüm. Böyle modeli de götürdüm. Ve yumru yeki ölçüde de var idi. Hala ki bunu götürdüm. Sonra da obrislerden de götüreceğim. Ve burada mini sodan. Qulaq çöpü götürdüm, qara rəngdə daha çox maraqımı çəkdiyi üçün götürdüm bu rəngi və Mərva üçün belə rezinkalar. Çox gözəl rəngləri var. Bir də özümə yeni brulok götürdüm. Məndə var, yəqin ki görmüşsünüz hər dəfə əlimdə dodaq formasında gümüşü qaşla, ağ qaşlarlandır. Lakin artık o çirklənib, bununla əvəz edirəm və çox hoşuma gəldi, geçen həmçinin də rahat prologdur. Belə, bu qədər qızlar, aldıqlarım bunlardır. Birini bu yaxınlarda Mərva qırdı, birini də ki mən qırdım.
yaxşı ki tək-tək satılır, gərək 2 ədəd alın. Bir tərəfdən belə almaq doğrudan sərf eləyir adamı. Çünki baxmada qırıl, əsl o dəst kimi satılan servisləri məsəl üçün alırıq, qırılanda heç nə qalır, yarı-yarım çıx. Amma belə tək-tək alanda sərf eləyir. Bu mənim köhnə blokumdur. Bu hissələri, dəmirləri qaralıb artıq, rəngi də gedib və çirklənib. Çünki artıq bunu uzun zamandır ki istifadə edirəm, yəni daimi əlimdə tutduğum bir şeydir, istər-istəməz çirklənir. Atmaq istəmirəm, çünki çox xoşuma gəlir, əlimə də çox rahat dəldə saxlamaq. Bir yoxlayacam, görəm əgər çirki getsə, yenə də istifadə edərəm, lakin bu hissəsini dəyişəcəm. Sonik'i almış 12 ədəddir. Özüm də hazırlayıram və artıq da edirəm ki, buzdolabına qoyun. Səhərlər halım olmayanda belə hazır qidalardan istifadə edirəm. Çünki bəzən elə olur ki, həqiqətən adamın halı olmur. Yuxudan durursan, key kimi, deyirsən, ay Allah, nə yiyim, nə yiyim. Adamın əlinin altında belə hazır qidalar olanda. Nəsə ki, könülüm mətbəxindən düşbərə sifariş edəndə düşündüm, biraz bunlardan da sifariş edim. Adam adam elimde. Yo, o birisini oku. Hacı. Sen bayrağın hanı? Bu haydadır. Kim koyup onu oraya? Mama. Gidin. Yo, gitme, or olmaz. Çıxarsan, yıxlarsan. Mama sana verecek. Gel buraya. Sen Azerbaycan'ı oku. Əlbə verim oxuyursam belə. Gəl, hə. Qaqroz elə bayrağın üstündə, ay bağlıdız. Oxuyaq. 1, 2, 3. Azərbaycan. Azərbaycan. Ey qəhrəman övladı, şanlı vətəni, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü qan tökməyə cümlə qadiriz. Üç rəngli bayrağınla məsud yaşandı. Sən olasan Gülüstan, sənə hər an can qurban, sənə min bir məhəbbət, sinəmdə tutmuş məkan, namusunu Azərbaycan. Qızlar, geçen sefer blokların birinde ərzaqları göstererken bunu göstereceydim ve unuttum. Klasikdir, çok hoşuma geldi. Yani ben düşünmezdim ki Yakovs'da ben bu derecede razı kalabilirim. Baxın, burada da pişirmeye, dämleme, her cürə növde istifadə etmiyorlar.
adi çaşkaya töküp yani istifadə etmək olmaz. Çünkü içinde yüdülmüş qəhvələr olduğu için bütün toz halında olur. Ona göre mütləq ki pişirmə və dəmləmə subundan istifadə etmək lazımdır. Və heç də. Bilmirəm vloglarımda mənim bu istiot üdən qabımı görmüşsünüz yoxsa yox. Bunu istəyirəm aparım obrisiyə və qoyum. Burada artıq istifadə etmək istəmirəm. Və bunun içində Himalay duzu var, çəhrari. Əgər bunu bilməyənlər varsa, yeni alıb istifadə edə bilməyənlər varsa, çünki mən ilk dəfə alanda bilmirdim ki, bu necə açılır. Sonradan orasını burasını yoxlaya bildim ki, səndimə buradan açılır. Balaca bir dəmiri var. Mən arada bir soya sosundan istifadə edirəm. Bunun müddəti, istifadə müddəti bitdiyi üçün atıram. Çox az istifadə elədim. Merva, gör nə qədər quş var orada. Mama da gelsin. Ne? Bir tane de okuya su vereceğim. Bir tane de neyin yesen? Bir tane de okuya su. Büyük, memnuniyet ve gurur işiyle yemeli halkımın dikkatine çattıracağım. Beleriyle dünen azat edilmiş yaşayış mentegelerinin siyahsını doğma halkıma çatdırıram. Azad edilmiş kəndlər, birinci
Alıbəyli. İkinci Alıbəyli. Rabənd. Yenikənd. Cəbrayıl rayonunun azad edilmiş kəndləri. Qovşudlu. Təbiət kinosunda İsmail yalır yalır. Ana cavanşı gülür. Mənə mənə gəl, Xalil. Ha, gəlin, keçin belə. Maşir Ali. Hey. Oy. Hamız getdi. Oy. Hey dönmez geri. Anam birden gelende yumurta aldım, çörek aldım, pastır çörek aldım, banan, mama bal koydu mənə biraz, iki tane katok koydu ve biraz da çekilmiş qiymət. Benim ət çeken maşınım yoktu, ət çeken ayrı maşın almak istemiyorum. Ben de bu kembudun kızlar böyle bu hissesini çıkarttık da, oy. Baxın, bura nəinki maşın, ət çəkən maşın. Bir çox alətlər var, hər biri ayrı-ayrılıqda satılır. Ət çəkən maşın, səhv etməmsə, 150 manata tək bir dənə bu hissəsi. Onun üçün alsam, bir dənə elə başlıq alaram. Ona görə anama hər dəfə çəkdirəm. Heç əti də mən almamışam, anamın aldığı ətdi mənim üçün qoydu biraz. Belə, biraz. Getdi. Bağlanmır kapı. Gel. Gel. Ay can. Kəsmili şirniyyat hazırlayıram. Bir 5 günə yaxın anam gildə qaldım. 2 gün öncə də süt və qatıq almışdım. İndi turşuduğuna görə şirniyyat üçün kəsmi hazırlayıram. Deməli, burada 1 litr süt, 2 litrə yaxın qatıq var. Düzdür, şirniyyata daha uyğun olar süt çox olsun, qatıqdan çox süt olsun. Bir də yarı limon sıxdım. Gəlirəm, gəlirəm. Kəsməyim yavaş-yavaş özünü tutur. Mənim kəsməyim hazır oldu. Hazır oldu, tamamilə suyu qurudu. Bu qədər kəsmi alındı. Sokun birini Mərvaya götürəməmişə, birini də özümə. Xalçalarımı yudurtmağa vermişdim. İki xalçadır, biri zalındı, biri də ki yataq otağı xalçası. I've got nothing to hide.
Git şlyapanı da koy oradaki şlyapa. Bak bak. De onu koy. Şlyapan bayağı koymuştun başıma. Yok bu. O. Diye mama takmış. Merhaba. Onu tak, onu. O yok, o. He. Karaca'dan olan bir destim, servis destim, iki adet babaca bir boş kabı kırılmıştı. Bugünleri geçende Karaca'dan götürdüm. Kıymeti 3.50. Kızlar, bundan önceki vlog... Mən nə vaxt danışmaq istəyirəm, nə vaxt vlog çəkirəm, bu mənim xaladelikim başlayır dırıldamağa. Hə, bu fabriki məhsullarından danışırdım və bu məhsullardan da razı qaldığımı qeyd etmişdim. Xoşuma gəldi bunun iyi, yəni adamın ürəyini bulandırıcı bir iyilər deyil. Bəziləri var ki, ümumiyyətlə paltarı yaxın tutmaq olmur nəfəsə, adamı sanki boğur iyi. Amma bunlar çox belə yumuşaq bir iyiləri var. Əslində çox istəyərdim ki, buna keçim. Çünki bu daha tərkib baxımından daha təmizdir. Həm hipoallergikdir, daha sonra rəngləndiricilər yoxdur bunun tərkibində və dermatologlar tərəfindən təsdiqlənmiş bir məhsuldur. Aloe vera tərkiblidir bu. Yəni bu qəşəng yumuşaldır. İyi də vermir paltarlara. Bəzi adamlar var ki, iyiyə qarşı həssasdılar. Hətta bunun plastiki belə bioloji parçalanan bilən bir plastikdir. Yəni təbiətə zərəri yoxdur bu plastikin. Yəni bu qədər keyfiyyətli bir məhsuldur. Bu hətta 0 yaşdan yeni doğulmuş uşaqlar üçün də istifadə oluna bilər. Tez-tez istifadə edirəm bu yumşaldıcı vasitələrdən. Ona görə ikisini, üçünü birdən sifariş edirəm. Qızlar, bu arada bunu da deyim. Marketdə kaşlokumu uğurladılar. İçində kartlarım, şəxsiyyət vəsiqəm, hətta qonşunda kartı var idi. Daha sonra, nə bilim, bir çox şeylər var idi. Kaşlok özü çox baxalı kaşlok idi. Daha sonra, nə bilim, pul var idi. Hər şey getdi də. Polisə də verdik. Amma bilirəm ki, onu tapan deyillər. Nə bilim, görək də xeyirlisi, bəlkə də tapdılar. Tamı qoymuşdum arabanın içində və araba da demək olar ki, bomboşudur. Çünki biz təzə gəlmişdik marketə. Mən də Mərvayı görürsünüz də orada, Mərvayı başım qarışmışdı, uşaq orada şləpaları qoyurdu, eləyirdi başına, amma araba yanımdaydı. Arabaya tez-tez baxmağıma baxmayaraq, oğlan an söhbəti olub, götürüb araba qarışıq aparıb və kameralarda da düşüb ki, elə bir qulağında güya nəsə qoyub telefonu danışa-danışa, bir əli də gipsdə idi, belə qırmızı rəngdə kurtka da giymişdi. Gəldi, riski götürüb arabanı, çəkdi kənara, çantanın içini aralayıb, kaşlaka götürüb getdi. Qaçdı da marketə elə bir çıxan kimi. Bütün axranlar düşdülər dalıcan, nəysə ki, tapa bilmədilər. Belə, indi qonşunun da kartını həll etməliyəm. Nəysə ki, axır qızlar, başıma bu günləri bu iş gəldi. Təsəvvür edin ki, qara qəpiyim yoxdur. Pulum yox idi, polislər gətirdilər, sağ olsunlar, məni gətirdilər evə qədər. Çox kiçik bir alış-verişdir bu, amma yenə də ad üstündə alış-veriş olduğu üçün bunu da istəyirəm, sizlərə göstərim. Oy, telefonumun ürəyə getdi. Limon qabığının yarpaqlarıdır. Qızlar, yəqin ki, bildiniz bu nədir, bilməyənlər üçün deyim. Bu, şüşədən olan keramik qaz plitələri üçün nəzərdə tutulub. Bu hissəsi açın. Və belə balaca LED ışıqlar, şam ışığı kədət götürdüm.
Mən də bundan evdə çoxdur. Bax, xoşum gəlir. Hər dəfə rastıma çıxdıqda alıb qoyuram evə. Qızlar, qazın üstü çox çirkli olarsa, məsələn, yemək daşıb və mən onu anında təmizləyə bilməmişəm, quruyub qalıb. Elə də onu bezlə təmizləmək mümkün olmur, çətin çıxır. Və belə halda, indi bu su ləkəsidir, onu aparan deyil. Gərək qazın üstü... Aha, bax, bunu aparır, baxın. Qazın üstü gərək çirkli olanı çəkərdim, amma əybi yox. Onu başqa vaxt çəkərəm. Bu necə qəşən təmizlədi. Tərtəmiz eləyir, rahatlıqla çıxarır. Əslində, qazın üzərində mənə verilmişdi. O, biraz paslandı. Çünki bu dəmirlər elə bir materialdır ki, tez suya deydikdə paslanır. Hətta bunda da biraz pas ləkələri var artıq. Çünki bir dəfə istifadə elədim, yudum, geç sildiyim üçün pas ləkələri qaldı. Nəysə, bunu sədərəkdə də satırlar. Çox yerlərdə belə... Sən nə edirsən? Vay, mərvi xiyarı soyur. Bu adəki, çiçdi. Mən kimək olmaz. Hə, ona görə təmizlə, ağıllı balam mənim. Hə, qızlar, belə. Yəni, dediyim kimi, bunu hər yerdə tapmaq olar. Mətbəx mağazalarında, bilirəm, sən buradasan. Mətbəx mağazalarında demək olar ki, satılır bu. Mama, var mı? I could stay like this, forever following you. Just don't get too far, and I'll be right where you are. Aldığım bu qurudulmuş limon qabığının yarpaqları, dekor, yəni yarpaqlar. Gördünüz ki, mən onu bir vazanın içinə tökdüm, amma heç xoşuma gəlmədi. Gözümə çox da xoş görünmədi. Bir patnosun içinə dekor şamlar ki, qoyuruq. İçinə qoysaq, məncə elə də daha gözəl görsənər, nəinki vazanın içində. Bunların heç birini bəyənmədim deyəndə ki, bilməm, mənim evimdə yəqin ki, mənim evimdəki əşyalara uyğun olmadı. Amma ayrı-ayrılıqda bəyənib almışdım. Hər üçündə ayrı-ayrılığı da bəyənib almışam. Nəysə ki, bu üçünü də fikirləşəcəm, görüm neynirəm, kimə verirəm. Yenidən vazanın içinə ağdaşlar əlavə elədim. Ağdaşlar daha gözəl görsənir. Bunları da biraz bir ovuculuq özüm üçün saxlayacağım. Şəkil və yaxud da ki, video çəkəndə istifadə etmək üçün. Nəysə ki, bir sözlə bunların üçünü də hədiyə verəcəm. Bu budaqların içindən bunları götürdüm. Məncə belə daha... Qəşən görsənəcək. Görün, bəlkə belə istifadə elədim. Bilmirəm. Bilmirəm, fikirləşim. Bir yoxluyum, görüm güldanda necə qalacaq. Həqiqətən bu ağ daha gözəl görsəndi. Bunları bilmirəm, götürüm buradan, yoxsa yox. Hay can. Ya. Onlardan iyi gəlmir. Onlar əsil gül deyil, axı onlardan iyi gəlmir. Belə doğrudan gözəl görsəndi. Halbuki bunları hamısını vermək fikrim var idi. Video çəkə-çəkə fikrimdən daşındı. Əlavə çəkəcəyim heç nə yoxdur. Zatən biraz vlog 30 dəqiqəni deyəsən keçəcək. Ona görə hələ bununla kifayətdənim. Belə qızlar, hələlik vlogu sonlandırıram. Hər kəsə təşəkkür edirəm. İzləyən, daim mənim kanalıma dəstək olan, daim gözəl sözlər yazanlara hər kəsə təşəkkür edirəm. Çox sağ olun, var olun. Allah amanında sağ olun.